dünya öz daxilində olan dünyanı axtarıb. Bir dənə də burada əlavə edim. Bu biz nədən yaranır? Tutaq ki, hansısa bir məclisdə oturmuşuz, çox intellektual bir adamlar olanda. Onlar söhbət eləyəndə hətta xəbərləri olmur ki, yanında oturan kim idi, o idi yoxsa dostu idi. Amma o adam ki, xırdaçıdır, yəni söhbətləri yoxdur. Necəsən, hə bizdə də salmaçıl. Sizdən hə bizdə də hər şey yaxşıdır. Falan kəsə oğlu sağaldı, hə sağaldı. Hə, bu gecə də mən yatmamışam tutaq ki, yəni bu mövzuları olanda o insanlar oturur 2 saat. Bütün xırdalığına kimi falan kəs hansı sırğa geyinmişdi, hansı rəng var idi. Kökəlmisən, ha, yani bunu görürler ama beyine sen giden de o görürler. Şahlar, şimdi bir sual da benim sizin yaradıcılık işleri özle bağlı. Siz bu yakınlarda mən bildim bu konsert. Başka bir növbe üstünlüğü vermek istəyirsiniz, bir ara özümüzü yoklamak istəyirsiniz, bilirəm. Efir vaxtımız məhduddur, sonra yaxınlaşırıq. Bəs sizin bu yaxın vaxtlarda nəsə bir klipinizi biz görə bilərik? İnşallah klipə də hazırlaşırıq. Konsertdən sonra artıq konsertdən sonra dərhal nə qədər fırladırıq söhbət. Yəni nəsə bir konsertin içində klip çəkmək eləmək istəyən bir hansısa bir təşkilat var? Yox, kömək eləmək istəyən Dəyirman Production yenə himayəsi altında Samir Kərimoğlunun rejissorluğu ilə klip həmin bu ağlama mahnısına inşallah. İkinci oxuduğumuz mahnıya klip gözlənilir. Düzdür. Çox təşəkkür edirəm. Mən də rejissor olsaydım o klipi seçərdim, o mahnını. Xoşum gəldi. Çox təşəkkür edirəm sizə uşaqlar. Mən ümidvaram və 100% bilirəm ki, bugün heç olmasa bir nəfər gənc də olsa, amma siz ona zombiləşmədən çıxarda bildiniz və xilas edə bildiniz. Təşəkkür edirəm sizə. Və inşallah növbəti görüşlərimizdə də belə maraqlı uşaqlarla söhbət edəcək. Çox sağ olun. Sağ olun.